Sevgidən yox idi anlayışım. Nədir duyğu, nədir hisslər? Yalnız və yalnız kitablarda, kinolarda eşidib bilmişdim. Səni görəndən bəri isə sevginin qüdrətin, sevginin anlamını mən artıq gerçək yaşayıram. Hər bir gülüşün, davranışın bir şövq. Sevgi nədir soruşsalar, şübhə etmədən, düşünmədən deyərəm ki, sevgi sehir dünyası. Haradakı möcüzələr bol-bol, haradakı yoxdur kin, kirurət, öfkə. Söyləyərəm ki, sevgi cənnətin məhsulu, neməti. Dadarkən sanki huri mələklərlə göyün yeddinci qatında, buludların ovqatında. Səni görəndən mən artıq aşiqlərin cərgəsində. Mən də xariqələr, hüsnkarlıq yaratmağa, etməyə layiq və qadir. Sən oldun mənim həyatımın mənası, gedib gələn nəfəsimin cövhəri.